اللهم صل على محمد وآل محمد. بسم الله الرحمن الرحيم. السلام عليك يا أبا عبد الله وعلى الأرواح التي حلت بفنائك. عليك مني سلام الله أبدا ما بقيت وبقي الليل والنهار، ولا جعله الله آخر الأهد مني لزيارتكم. السلام على الحسين وعلى علي بن الحسين وعلى أولاد الحسين وعلى أصحاب الحسين. السلام عليك يا باب الحوائج، السلام عليك يا أبو الفضل عباس ورحمة الله وبركاته. Salam alaykum aziz hörmətli dostlar. Zahra kanalını izləyənlər, Fətris proqramı yeni bir bölümdə sizlərin xidmətinizdə oluruq inşallah. Və salamlayız yetirəq Abu Abdullah Al-Hüseyn alayhissalam və qardaşı Abu Fadl Abbas alayhissalam. Gidaq nə var təmasu səyləq salam mərsinə Abu Abdullah Al-Hüseyn alayhissalam və qardaşı Babu Al-Havaj Hazrat Abu Fadl Abbas alayhissalam. Salamun alaykum sasiyes Kerbela mahalladan pəxş olur. Buyurun salam verin Ağabey Abdullah Hüseyin aleyhisselam ve kardeşi Abul Fadl Abbas aleyhisselam. Esselamu aleyke ağa kardeşim. Akşamın xeyir olsun. Esselamu aleyke ve Abdullah. Esselam Resulullah. Esselam Elal Hüseyin ve Eliyab Hüseyin Elad Hüseyin. Esselamu aleyke kul karakalem Abul Salam, xanım Zeynəb. Assalamu aleykə, körpə Rüqayə, Səkinə Rübab. Assalamu aleykə, Əli Əsğəl Əkbərcan abi Qasım. Assalamu aleykə, körpə Rüqayə, Səkinə. Assalamu aleykə, Şam əsirləri. Assalamu aleykə, Yeşik şəhidləri. Assalamu aleykə, Azərbaycan şəhidləri. Assalamu aleykə, şəhid olaması. Məndən salam olsun, başsız bəndən Hüseynə. Məndən salam olsun, kəlbələrindən susuz qalan Hüseyn. Məndən salam olsun, o susuz dodaqlar. Məndən salam olsun, yazılan başlar. Məndən salam olsun, əsir gedən başlar. Məndən salam olsun, suya gedib qollarını qələn Əbül Fəzlağı, Həzrəti Abbasıma. Məndən salam olsun, körpəri qayıb. Məndən salam olsun, qardaş nailəsi çəkmiş xanım Zeynəb. Məndən salam olamış Əl Əsxərə, Əl Əkbərə, Can Nabi Qasimə salam olsun. Şam əsirlərinə salam olsun, Kərbəla əsirlərinə salam olsun. Şamı əsir gedən başlara salam olsun. 72 Kərbəla şəhidə, Azərbaycan şəhidlərinə salam olsun. Şəhid olam Azərbaycan, məndən salam olsun. Ya Hüseyin, sabır zavvarım olaq, ya Hüseyin, ya Allah, onlarımız açıq elə gedək zavvar olaq Hüseyinə, gələk oradan salam verək, ya Hüseyin sənə, ey farsız canım sana fəda, susuz bədənə canın fəda, susuz dodaqlarına fəda, ya Hüseyin, ey qolları qələmə bil fəzlağa, canım sana fəda, müşkül işlərdən elə ağa, özün Ağa, köpür həmşəyə, ağa, xəstələrə şafa verə, ağa, hacətləri qəbul elə, ağa, yollarımız açılsın, gələk oradan ziyarət eləyəsən, ağa. Allahümə sələlə Muhammedü Ali Muhammed, ağa, qardaş, Allah canına can sağlığı versin, Allah köməkdə dursun, sizdən həmşə razı olun. Bu verilişi kim təşkil eləyirsə, Allah köməkdə dursun, Allah razı olsun. Sabaha kimi sizə Allah amanət edir, qardaşım sağ ol, Allah canınıza can sağlığı versin. Bu neçə aydır Kərbəla evimizə qonaq gəlib, müsibətinə az qalıb, canım sana fədə, ya Hüseyin, ya Hüseyin, ya Hüseyin, sağ ol ağa, sağ ol, sağ ol. Allah ziyarətiyiz və dəələriyiz qabül etsin və inşallah bu yaxın zamanda qismətiz zor gələr siyahının ziyarət edəsə və salam verəsə qabı Abdullah Al-Hüseyin aleyhissalama.
Salamun aleykum. Səs siz Kərbəla məhəllədən pəxş olur. Buyurun salam mənə Ağa Abdullah Hüseyn aleyhissalam və qardaşı Babul Havaç Hazret Əbu Fəzl Abbas aleyhissalam. Salamun aleykum. Və aleykum salam. Salam əleykə ya Abdullah. Və elə ərvahi ləti həllət fənayət. Əleykə minni salam Allah əbədən. Bəqeyti və bəqeyə ləyl və nəhar. Fəhlə cəllələ və axirə ləhdi minni li ziyarətkum. Əs-salamu nələl Hüseyin. Və Əli ibnəl Hüseyin. Fələ əvladəl Hüseyin. Fələ əsbabəl Hüseyin. Salam olsun 124 Peyğəmbərlərə. Salam olsun 14 məsumlara. Salam olsun Əbəl Fəzl Abbasa. Salam olsun xanım Zeynəbə. Salam olsun Kərbəla Əzərlərinə, Kərbəla şəhidlərinə. Salam olsun Azərbaycan şəhidlərinə. Allah İmam Zaman Ağan Zöhrünü inşallah təcil eləsin. Allah öz qüdrəti ilə bu yolları açsın. Hamımıza bir Kərbəla, hər ilimizə bir Kərbəla ehsan eləsin. Allah an verin xanım Fatimə Zəhranın sınan qabırqalarına, cəmi xəstələrə, mərizlərə şəfa versin. Müşkil işləri həll eləyən Allah, cəmi təqdimlikli olanların işlərini öz qüdrəti ilə həll eləsin. Sağ olun, Allah sizdən razı olsun. Allah ziyarətiniz və dualarınız qəbul etsin, inşallah. Salamun aleykum, səsiz Kərbəlayı mühəllədən pəxş olur. Buyurun, salam mənə Qabı Abdullah Hüseyin aleyhissalam və qardaşı Babul Havaiç, Hazret Əbul Fəzl Abbas aleyhissalama. Salamu aleykum, əs-salamu aleykə ya Aba Əbdullah. Assalamu alayka ya ibn Rasulillah. Assalamu alayka ya ibn Amir al-Mu'minin wa ibn Sayyid al-Wasiyyin. Assalamu alayka ya ibn Fatimah Sayyidat Nisa' al-Alamin. Assalamu alayka ya Sar Allah wa ibn Sarih wal-Witr al-Mawtur. Assalamu alayka wa 'ala al-arwah allati halat bi fina'ik. Salam olsun sənə, ya Hüseyin. Salam olsun sənə, ey Hüseyin. Salam olsun sənə, ya Abbas. Salam olsun sənə, ya Zeynəb. Ey babalar gözümdə bandı şehit olan. Salam olsun sənə. Esselamu aleyküm. Və rəhmətullahi və bərəkətuh. Salam olsun sənə ya İmam Mehdi sahibə Samanağa, salam olsun. Ey Allahın əzizləri, məsumları, sizin sus balalarımıza, əksiyon balalarımıza salam olsun. Allah razı olsun sizdən, Allah köməyiniz olsun, çox sağ olun, var olasınız. Allah ziyarətiniz və dualarınız qəbul etsin və inşallah bu yaxın zamanda qismət zor gələsə yaxından salam mərasə qəbə Abdullah Hüseyin aleyhissalam və qardaşı Əbul Fəzl Abbas aleyhissalamə. Əziz dostlar, bildiyiniz kimi Fətrəs proqramı hər gün saat 6 Kərbəla vaxtı sizlərin xidmətinizdə oluruq.
Və bəqlərək təmaslarınızı hətta təmas vurasız və səliqə səlam mərəsə qabə Abdullah Al-Hüseyn aleyhissəlamə və qardaşı Bab-ül-Havaj Hazrat Abul-Fadl Abbas aleyhissəlamə. Səlamun aleykum, səsiz Kərbəla mühəllədən pəxş olur. Buyurun, səlam mərəsə qabə Abdullah Al-Hüseyn aleyhissəlamə və qardaşı Bab-ül-Havaj Hazrat Abul-Fadl Abbas aleyhissəlamə. Və aleykum əssalam. Allahın salamı və salavatı olsun üzərinizə sizdir. Əssalamu aleyküm, əliyyəm Hüseyin, əllər Hüseyin, əllər Əsad Hüseyin. Salam olsun Hüseyinə. Allahın salamı və salavatı olsun ey şəhid Tıqqədə. Allahın salamı və salavatı olsun ey şəhidlər Səlvəri, ya İmam Hüseyin ağaya. Allahın salamı və salavatı olsun cənnət gənclərin ağası mövlası Seyyid İmam Hüseyin ağaya. Allahın salamı və salavatı olsun Allah ziyarətiz və dəələriz qabıl etsin, inşaAllah. Əziz dostlar, Əz-Zəhra kanalı Fətris proqramının təxsis edib sizlərin təmasları üçün Hətta təmas burası burada yaxından səhsiz və səyirək Salam mərə səqabə Abdullah Al-Hüseyn aleyhissəlam və qardaşə Vəl-Fadl Abbas aleyhissəlamə Və biz hər gün inşallah sizlərin xizmətizə olarıq və bəklərək təmas burası Vurun təmas salam verin burada yaxından səhsiz və səyirək Salam mərə səqabə Abdullah Al-Hüseyn aleyhissəlam və qardaşə Vəl-Fadl Abbas aleyhissəlamə Əziz dostlar, hər kim iltimas edə istəyib bizdən və ziyarət istəyibdir, inşallah biz bunların yerinə hər gün burada Kərbələdən inşallah nəyib ziyarə olduq və dua dərqə üzərək inşallah hər kimin də xəstəsi var, inşallah dua dərqə üçün iyi olsun
Və hər kimin hacəti var isə inşallah duadarı qada olsun. Burada yaxından İmam Hüseynin haramından və Ağa bir Fadıl Abbasın haramından duadar qızar ki, inşallah. Və duadar inşallah bir yaxın zamanda hamı yazın qısməti oğlu gələs yaxından salam mələs Ağa bu Abdillah Hüseyin aleyhissalamə və yaxından salam mələs qardaşı Babıl Havaiç Hazreti Abul Fadıl Abbas aleyhissalamə. Salamun aleykum. Səsiz Kərbəla mələdən paxşalar. Buyurun salam mənə qəbə Abdullah Hüseyn aleyhissalam və qardaşı Babul Havaiç Hazreti Abul Fadıl Abbas aleyhissalam. Salam aleykə Əlal Hüseyn. Assalam aleykə Əli İbn Hüseyn. Assalam aleykə Övladul Hüseyn. Assalam aleykə Əshabul Hüseyn. Assalam aleykə Zuvarul Hüseyn. Ağa qurbanın olum çağır bir də gələk. Dərdimizə dərman ağamız. İmam Zaman ağamıza salam olsun, Əbəlfəz ağamıza salam olsun. Salam əleykə, ey qəmər bəni Haşim, ey dərdlər dərman ağa, cəmi dərdi olanlara çarə sən, sən hürmət və xətri Allah, hamının dərdinə dəva, borclarinə əda, xəstələrinə şifa, ruzilərinə ömürlərinə bərəkət versin inşallah, Allah dünyamızı düzətsin. Allah ağamızın hürmətinə pərvərdicar Allah, cəmi Sətin yola gedən balalarımıza özün kömək ol, ya Rəbbim, ya Rəsulallah, nə müşkillər var, nə hacətlər var, özün xeyrisindən ver, ya Rəbbim, ya Rəsulallah. İlahi pərvər, ya Allah, hər günlərimizin şükürün yerinə yetirə bilmək. Ağam Hüseynin hörmətinə Allah dünyamıza düzəliş ver, Allah haqqına haqqa vermə, ya Rəbbim, ya Rəsulallah. Cəmi bəndələrə Allah rəhm elə mənim də balalarım, övladlarım, tör-tökündülərim. Bizi istəyənlər, əhl-i beyt sevənlərin hamısına Allahdan şəfa dilərəm. Ya Rəbbim, ya Rəsulallah, cəmi bədvə rəhm elə bizimkilərdə onların içində. Sağ ol, ağa, Allah köməyiniz olsun, Allah sizdən dönə-dönə razı olsun, həmişəlik razı olsun bu işləri bizə. Özü nəsə köməkliyiz var, kimin nə köməkliyi varsa bu yolda Allah ondan razı olsun. Ağamızı uzaqdan da olsa salamladıq. Çox sağ olun, var olun. Allah imanınızı kamil eləsin. Sağ olun. Allah ziyarətiyiz və dəələriyiz qabul etsin, inşallah. Və inşallah bu yaxın zamanda qismət zor gələs yaxından salam mələs ağa bu Abdullah Hüseyn aleyhissalam və qardaşı Babul Havaiç Hazreti Abul Fadıl Abbas aleyhissalama.